Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Səhhətində problem yaranan meyxanaçı Mahir Cürət xəstəxanaya yerləşdirilib. Ola yazır ki, bu barədə bizimlə sən proqramında məlumat verilib. Söz ustasının evindən birbaşa canlı bağlantı ilə xəstəxanaya aparıldığı görüntülər verilişdə nümayiş etdirilib. Qeyd edək ki, sənətçinin ayağında ciddi problem var.